Tamara Mikheyeva, Karandaşlar. Biri var idi, biri yok idi. Kırmızı, göy ve sarı renkte karandaşlar var idi. Onlar balaca, dar bir konfet kutusunda yaşayırdı. Bu kutu da bir uşağın masasında olurmuş. Həmin bu uşağınsa 7 yaşı var imiş və o, kırmızı, göy və sarı rənglə dostluq eləyir, onlarla oynamağı çox sevirmiş. Kırmızı rənglə o, qürub çağı, yangın və dostlarını laləlikdə necə xilas eləyir kimi oyunlar oynayırdı. Göy rənglə fırtına, paraşütlə tullanma və anası üçün güləvər çiçəyi toplamağı, sarı rənglə isə səhra, yemiş satıcısı və çimərliyi də günəşli bir günü təsvir eləyirdi. Günlərin bir günü göy rəng, güləvər çiçəyi, poçt maşını, çayları, gölləri, hətta səmanı da çəkməkdən usandı. Bu zaman o, sarı rəngə qonaq getdi. Sarı, gəl birlikdə nəsə çəkək. Nə çəkək? Bax, mən dəniz çəkeyim, sən də çimərlik. Bizim bu sevimli uşaq çimərlikdə oynamağı çox sevir axı. Yaxşı. Onlar çəkməyə başladılar. Amma çox tələsirdilər. Çünki biri digərindən daha yaxşı təsvir eləmək istəyirdi. Buna görə də göy rəng bəzən dənizlə birlikdə qumun üstünə, sarı isə çimərlik çəkəndə az qala dalğaların da içinə keçirdi. Aaa! Dedi göy. Bax gör nə alındı. Sarı baxıb gördü ki, göylə birləşdiyi yerdə yeni biri peyda olub. Şən, əlvan. Salam, yeni gələn dedi. Mən yaşılam. Həmişə göylə sarının qarışdığı yerdə yaranıram. İndi sən həmişə bizlə olacaqsan? Sarı soruşdu. Həmişə, bəs siz məni uşaqla da tanış eləyərsiniz? Əlbəttə. Beləcə, uşaq yaşıl rənglə də dostlaşıb, onunla uzun otların arasında böcəklərin davası və bostanda qarpız yığımı oyunlarını oynayırdı. Qırmızı isə heç də oynamaq istəmirdi. Bütün bu dolanmaqlar, fırlanmaqlar, qarışmaqlar ona mənasız gəlirdi. O, özünü onsuz da bəyənirdi. Sən nə danışırsan? Göy ucadan dedi. Axı, tamam yeni biri yaranır. Bəs birdən alınmasa, alınacaq. Qırmızı cəhd eləməyə razı oldu və bu zaman yaranan yeni rəng çox gözəl oldu. Bu, uşağın sevdiyi gavalının, anasının sevdiyi bənövşə güllərinin və atasının da sevdiyi şərfin rəngi idi. Mənim adım bənövşə idi, yeni gələn ürəkdən dedi. Qırmızı ilə sarı da çox düşünürdü ki, görəsən necə qarışsınlar ki, daha da əyləncəli olsun. Yaxşı, gəl alov çəkək, qırmızı dedi. O istidir, gözəldir. Yox, səndən orada çoxdur, mənsə azacığım. Yaxşısı, ayın doğuşunu çəkək, mən ay olum, sənsə qürub çağında səma. Axı, qürub səması qırmızı deyil. Qırmızı mırıldanmağa başladı. Qırmızı qürub haqqında nə deyəcəyini bilmədi. Yox, yaramaz. Gərək elə şey çəkək ki, ikimizdən də eyni qədər olsun. Siz günəş çəkin, göy dedi. Mənsə səma çəkərəm. Sarı ilə qırmızı baxışmağa başladı. Amma baxın, bir-birimizi itələməyək. İtələmək? Bu söz qırmızının heç xoşuna gəlmədi. Axı o hələ heç kimi itələməmişdi. Nə oldu, çəkin, çəkin, deyə bənövşəyi onları sakitləşdirməyə çalışırdı. Maraqlıdır, görəsən nə alınacaq, yaşıl dedi. Günəş isə çox şən və əyləncəli, narıncı alındı. Rənglər bir-biri ilə birləşdikcə sayları da artırdı. Artıq bütün karandaşlar həmin konfet qutusuna sığmır, qarışıq düşür, itibat olurdular. Sarı, göy və qırmızı birlikdə qərara gəldilər ki, səliqə səhman yaratmaq lazımdır. Nəticədə onlar bu qutuda ilk olanlardı. Deməli, onlar böyükdür və buradakı sərsəliqədən də birinci onlar cavab deydi. Gərək ev tikilsin, göy təklif elədi. Ya da ki, yaxşısı elə şəhər salmaqdır. Elə şəhər ki, orada hərənin də öz ayrı evi olsun, dedi qırmızı.
O çoxluğu, sıxlığı, səsküyü heç sevmirdi. Qoy hər ən öz evi olsun ki, uşaq da rahat şəkildə oynaya bilsin. Axı o hələ balacadır. Onlar belə də elədilər. İndi artıq hərəsinin bir evi var idi. Nəticədə əsl rəng çələngi alındı. Qırmızı təpənin başında oturub, qrupdan zövq alırdı. Yaşıl ona yaxınlaşıb deyir. Onlar, mən sənin yanında oturum. Qırmızı ona soyuq-soyuq baxıb dedi. Axı sən mənə heç də yaraşmırsan. Sən tamam başqasan, heç mənim çalarımdan da deyilsən. Yaşıl məyus oldu və özünə təsəlli vermək üçün, bəlkə də qırmızının diqqətini çəkmək üçün. Ətrafı açıq yaşıl rəngli cavan otlarla bəzədi. Əməlli başlı çəmən alındı. Yam yaşıl. Qırmızı da istehsayla gülümseyib bu otlarda qırmızı lalələr çəkdi. Bundan demək istəyirdi ki, mənim də əlimdən gəlir, mən də çəkə bilirəm. Siz birlikdə heç də pis görünmürsüz. Sarı bu loğa qırmızı ilə çəkingən yaşılın birlikdə mehribanca yaşıl çəmən və qırmızı lalələri seyr elədiyini görüb heyranlıqla dedi. Hə, pis deyil. Qırmızının da razılaşmaqdan başqa yolu yox idi. Biz bir-birimizi tamamlayırıq, çünki təzad var, kontrast. Bu zaman sarı da cəld qaçdı ki, öz kontrastını, özünə əks olan rəngi tapsın. Onunki də hansı rəng olsa yaxşıdır? Bənövşəyi. Və onlar da birlikdə payız yarpaqlarının əhatəsində yetişmiş üzüm salxımı çəkməyə başladılar. Günlərin bir günü sarı, qəmgin halda evinin pəncərəsinin önündə oturmuşdu. Yanından keçən yaşıl rəng onu görcək çox təəccübləndi. Axı sarı həmişə şən olur. Bilirsən, sarı dedi. Elə parlaq, elə gür olmaq istəyirəm ki, elə həmin an hamının gözünə dəyə bilim. Məni o dəqiqə görə bilsinlər, sevinsinlər. Amma bu qədər gür rəngin içində necə seçiləsən? Axı, kiməsə deyə bilməzsən ki, nə olar, biraz solğun ol, yoxsa mən sənin yanında çox sönük qalıram, itirəm. Heç kim güzəşdə getməz, heç kim rəngin açan deyil. Mən eləyərəm, təki sən də gür ol. Çox mehriban olan yaşıl dedi. Sən nə danışırsan? Sarını həyəcan bürüdü. Gərək deyil. Mən də güzəşdə gedərəm, dinməzcə yaxınlaşan qırmızı dedi. Lap elə ikinizə də. Burada nə var ki? Bu mənim arzum olub, göy də söhbətə qoşulub, xüsusən də belə gözəl rənglərə, dedi. Biraz keçəndən sonra bütün rənglər sarının evinə toplaşmışdı. Hamı bir-birinə güzəşdə gedirdi. Onlar öz gürlüqlarını itirir, rəngləri açılır, solğunlaşırdı ki... Oy, sarı dilləndi. Sən kimsən? Mən ağ. Ağ elə mülayim, elə nəvazişlə gülümsədi ki, rənglərin hamısının onun yanında ən gür rəng olmağı gəlir. Olar, mən də sizin şəhərciyinizdə yaşayım, dedi Ağ. Etiraz eləmirsiniz ki? Əlbəttə ki, heç kim etiraz eləmədi, hətta qırmızı da. Axı Ağın yanında istənilən rəng aydın və təsirli görünür. Günlərin bir günü rənglər elə oyun çıxartdı ki, gəl görəsən. Onlar bir-birinin ardınca qaçır, toqquşur, yıxılırdılar. Əməlli başlı qarışıqlıq yaranmışdı və bu qarışıqlıqdan isə qara rəng əmələ gəldi. O gələn kimi də hamını öz tüntlüyü ilə örtdü. Qarandaşlar qorxub gizləndilər. Qara isə tək qaldı. Birdən bizi utsa, birdən yesə... Buna bir bağ, zülmət, qaranlıq. Beləsi hər şey elə rəngliyər ki, bizdən heç nə qalmaz. Bu ərəfədə qara da tək tənha, qəmgin halda oturmuşdu. O, ağ qarın üstündə bir zağca çəkdi. Gözəl alındı. Sonra qara, ağın göy karton üstündə çəkdiyi qağayının qanadlarının ucun rənglədi. Bu zaman əsl qağayıya oxşadı. Ardınca qara ağzı açıq raya çəkdi və ətrafa həzin bir musiqi yayıldı. O işə ilə qapılmışdı ki, dayanmadan çəkirdi. Günəşli gündə ağacların nazik budaqlarını, gecə səmasını, yenicə şumlanmış əkin sahəsini, ağcaqayın ağacına çatdar, hissə verilmiş turist çaydanını. Ağ dinməzcə evdən boylandı. Şşş, o
digərlərine dedi. Sakit. O oturub və şəkil çəkir. Digərləri də öz evlərindən boylandı. Onlara da çox maraqlı idi. Onlar qardakı zağcanı, ağcaqayındakı ləkələri, əkin sahəsini, səma, royal və qağayının qanadlarının ucun gördülər. Sən əminsən ki, o təhlükəlidir? Narıncı bənövşəydən soruşdu. Nə bilim, ətrafda çox şey danışırlar. Ağ yenə də onlara çiş eləyib, ehtiyatla qaraya yaxınlaşdı. O qağayının yanında dayanıb dedi. Çox gözəl alındı. Qara da ona baxıb dərindən ah çəkdi. Mən heç kimi qorxutmaq istəmirdim. Qara həmişə pis deyil axı. Mən elə belə də düşünmüşdüm, ağ dedi. Sadəcə mən çox güclüyəm, amma heç kimi rəngliyib örtmək istəmirdim. Gəlsənə zebr çəkək, ağ dedi. Və digər karandaşlara da əli ilə işarə elədi ki, yaxına gəlsinlər. Onun bu işarəsindən belə anlamaq olurdu ki, qorxmayın, heç də təhlükəli deyil, odur ki, gəlin. Ən yaşıl mənəm, yox mən. Mənəm, görmürsən məndə yaşıllıq nə qədədir? Yer üzündə ən yaşıl özüməm. Nə yaşıl, sən demək olar ki, göysən. Səndə göy rəng daha çoxdur, sən zümrüdüsən, bax belə. Bəs sən, səndə sarı qat-qat çoxdur. Sən heç yaşıl da deyilsən, püs deyilsən. Sakit, özünüzə gəlin, yaşıllardan biri dedi. Biz hamımız yaşılıq, sadəcə fərqliyik. Bəli, sən zümrüdüsən, soyuq çalar, çünki səndə göy rəng çox, sarı isə azdır. Məndə isə sarı çoxdur, püstəy rəng dedi. Onda mən necə çalaram? Sən isti. Bütün rənglərin soyuq və isti tonları olur. Odur ki, mübahisə eləməyin. Yaxşısı, gedin şəkil çəkin. Püstəyə yaxında otları çəkər, zümrüdü isə uzaqda dağları. Görün, necə həqiqət uyğun olacaq. Zümrüdü ilə püstəyə getdi və almayı, zeytunu, limoni, malahiti, qıcıyı, bataqlıq, bitki və kəl alma yaşıllarını da çağırdı. Çəkdikləri şəkil də yam yaşıl alındı. Ağın evi rəngbərən şəhərciyin bir ucunda, qaran evi isə digər ucundaydı. Bir gün ağ istədi ki, qara gilə qonaq getsin. Yaşıl, o dedi, mənim üçün qaranın evinə gedəcək yolu çəkə bilərsən? Məmnuniyyətlə, yaşıl deyib işə başladı. Cığır gah çəmənlikdən, gah bataqlıqdan keçərək, dolanbaşlı yollarla uzanırdı. Sonra bənövşəyinin bağına da keçdi ki, badımcanların yetişib-yetişmədiyini görsün. Cığır yaşıl təpəciyə dırmaşdı və, bilirsən, ağ nəfəs almaqda çətinliyi çəkə-çəkə dedi, belə getsə, mən qaranın evinə düz bir ildən tez çatmaram, yaxşısı sarıdan istəyim, sən çox sağ ol. Sevə-sevə, sarı da şən halda razılaşıb çəkməyə başladı. Əvvəl hər şey yaxşı idi. Sarının çəkdiyi sarı kərpicdən olan, buğda sahəsi ilə irəlləyən bu yol rahat və yüngül idi. Amma bu yolda tez bitib, ensiz bir cığıra çevrilərək isti savanna boyunca uzanmağa başladı. Savannada da şirrər gəzir, nərə çəkir, sarı yallarını o yana, bu yana silkələyirlər. Ağ özünü bir tər hiss elədi. Bilirsən, ağ köks ötürdü. Sən məndən incimə. Gəl, mən qırmızıdan istəyim. Çox sağ ol. Ağ deyib, getdi qırmızını axtarmağa. Sarı isə qalıb, hələ hoppanıb düşən şir balaları da çəkirdi. Yox, bağışda məni ağ, amma mənim indi heç vaxtım yoxdur, qırmızı dedi. Uşaq Mars planeti çəkir. Orada isə bütün yollar alov kimidir. Məşğulam. Sən yaxşısı bozdan istə. O da özü də sıxılır, darıxır. Boz yaman fikirli idi. O fil şəkli çəkirdi. Maraqlıdır. Mən kiməm görəsən? Çox da təmiz olmayan ağ, yoxsa çox, çox açıq qara? Anlamıram. O öz-özünə düşünürdü. Boz filin üstünə bomboz bir buluddan boz rəngdə də yağış yağmağa başladı. Bu boz fil də yağış altında sahil boyunca gəzməyə getdi. O sıxılırdı və bu sıxıntı da boz idi. Hər rəngin bir ailəsi var, boz düşünürdü. Qırmızının məsələn, necə böyük ailəsi var, nə qədər ton, nə qədər çalar, göydə də eləcə,
Hətta sarıda da. Amma mən heç bir ailəyə uyğun deyiləm. Nə göyə oxşayıram, nə qırmızıya, nə də sarıya. Ağla qaranın isə ailəsi yoxdur. Özləri üçün yaşayırlar da, mənsə belə bacarmıram. Buz, mənim üçün qaranın evinə gedəcək bir yol çək, xahiş eləyirəm. Amma o, düz və qısa olsun. Bu, ən düz yol idi. Ağ həmin yolla rahat hərəkət eləsin deyə, buz o yoldakı daşları əvvəl ağ rəngdə, sonra azca tünd, sonra biraz da tünd, sonra azca da beləcə onlar qaranın evinə çatdı və qara inciməsin deyə, buz onun qapısına çata-çatda yolu qapqara çəkmişdi. Sən çox diqqətlisən, ağ ona dedi. Çox sağ ol. Buz isə yenidən darıxmağa başladı. Axı, mən kiməm belə? Göy dinməzcə boza yaxınlaşıb, bulud rənglədi. Elə həmin an yağış daha şən yağmağa başladı. Sonra isə günəş şüası da buludları yarıb keçdi. Bunu çəkən sarı idi. Qırmızı isə durduq yerə bir anda boz filə qırmızı rəngdə şlyapa çəkdi. Amma çəkən kimi də belə şıltaqlıq elədiyinə görə özü də biraz pərt oldu. Qəmlənmə, dedi sarı. Axı, sən də bizdənsən. Sən bizim dostluğumuzdan əmələ gəlmisən, göydə sarıya qoşuldu. Səndə məndən, qırmızıdan və sarıdan bir hissəcik var. Sadəcə gərək ki, rənglər eyni bərabərdə qarışsın, dedi qırmızı. Ooo, boz düşünməyə başladı. Mən necə də çox tərəfliyənmiş belə. Ailəni isə özün qura bilərsən. Sənin də çalarların çoxdur. Ağdan qarıya kimi bütün spektr. Başqa rənglərdən gümüşü, poladı, mirvaris ayağı boz, sarımtıl boz, yaşıla çalan boz da sakitcə yaxınlaşdılar. Boz xoşbəxtcəsinə gülümsədi və tüklü, elə boz rəngdə də bir dovşan çəkdi. Davamında isə onlar birlikdə çay içməyə yollandılar. Qırmızı şlyapalı boz fil isə dəniz kənarında göy yağış altında gəzməyə davam eləyirdi. Dalğaların üstündə çəhrayı zolaqlı, limon rəngində yelkəni olan qəhvəyi qayıq hərəkət eləyirdi. Yelkənin başında isə bayraq dalğalanırdı. Bu bayraq açıq yaşıl və bənövşəyi rəngdən ibarət idi. Ağqara qağaylarsa narıncı günəş görünən üfüqə doğru uçurdular. Buz artıq darıxmırdı, sıxılmırdı, axı onun belində şirin dovşan oturub tütək çalırdı. Karandaşlar təqaüddə. Qırmızı, göy, sarı və digər karandaşlar hər gün şəkil çəkirdi. İti dəftərxana bıçağı onların yaxın dostu və həkimi idi. Bu yontan dayanmadan bu karandaşlardan gah birini, gah digərini yonturdu. Hətta yonub çatdırmaqda çətinliyi çəkirdi. Karandaşlar da getdikcə kiçilirdi. Bir gün onlar o qədər balacalaşdı ki, həmin iti dəftərxana bıçağı artıq onları yona bilmirdi. Bu zamanda uşaq konfetdən qalma qutunu çıxardı. Artıq siz təqaüddəsiz, dedi. Siz yenə də bu qutuda yaşayıb bir-birinizə cavanlıq əhvalatlarınızdan danışa bilərsiniz. Uşaq balacalaşmış bu qoca karandaşları ehmalca həmin konfet qutusuna yığdı. Hə, qırmızı köks ötürdü. Vaxt var idi, mən elə yanğınlar çıxartmışdım ki, elə okeanlar doldurmuşam ki, göydə dilləndi. Məndən elə səhralar çıxıb ki, sarı da söhbətə qoşuldu. Amma hamısından çox zəncirotu çəkməyi sevirdim. Bütün o biri karandaşlar da bir-bir çəkdikləri ən gözəl rəsimləri xatırlamağa başladılar. Uşaq gülümsədi. Onun yeni rəngli karandaş dəsti və akvarellə akril boyaları, eləcə də eskiz dəftəri və kömür, sangina və sepiyadan ibarət böyük bir qutusu da var idi. Tək bunlar da deyil, qovluq dolusu kağız və fərqli ölçülərdə fırça dəsti də. Bu uşaq böyüdü və rəssam oldu.